Good morning. Həqiqətən də good morninglər, yoxsa mənə mi elə qamır? I'm coming. Aa, Günəş hardan exitsiz bizə qamırsınız? Buyurun. Necəsiz, qonaq qəbul edirsiniz? Aa, of course ki, ona vördü. Özü, you are not qonaq, please. Buyurun. Çox sağ ol. What oldu? Apardınız aydın Cahidə. Aa, belə yaxınsınız. Yo, dedim elə gəlim üzbəz danışaq da bir. Yox, ay qız, yazığım yaxınlıq eləməyə time have. Xəstələrim vana gedir, vana qamış. Az birdən aydına deyirəm, vaxt tapmaz ha o da. Ay, hed üzə dönüm. Aydın benim kayfa gecə. Aydın da xəstədir də, like hamı. Prosto biraz şey qalmışam ki. Şey qalmaq zad lazımdır. Mən sizə indi 2-3 dənə Cahidin xəstələrindən göstərirəm, hansı ki mənim tələbəm olublar. Şoka düşərsiniz deyən. Mən sizə indi axtarım. Həmin bu gördüyünüz çalik mənim tələbəm olmuşdu, bax. Mənim yanıma gəlirdi, dərs keçəndə ona baxmırdı sifətmə. Deyirdim ki, look at me, qışqırırdım, sonra özüm peşman oldum. Sən demə, uşağı da çəpliyə gedirmiş, bax, uşağı bayır, lay olmasın bir. Uşağın bir gözü Mona baxırdı, bir gözü Riverə baxırdı, bax, belə. Hə, uşaq mənə tam baxa bilmirdi. Sonradan Cahid, maşallah, maşallah, hə, tü-tü-tü, necə götürüb, elə bir ki, əli ilə götürüb, like belə yerinə çəkib təzdən bəbəyi. Başa düşdünüz necə, hə? İraq olsun, aydında laf belə dör axı. Belə dör, taymında aparmasın doktora, bax, belə olacaq. Başa düşdün, please don't be səhlənkar, do it. Yaxşı da, apararam da, sabah Allah qoysa. Not necessary, minnəti. Öz çayıldığın üçün eləyirsən. Özə də siz verə lazımdır şey biləsin. Yox, ay qız, nə minnət, aparacam da inşallahsın. Yaş, mən durmuşam yavaş-yavaş da, çox sağ ol səndə. Hə, mail salam səyərsən from mən. Nə deyim sizə, elə deyim, Xuraman müəllimə salam deyir. Yox, onun hedi at the moment çox qarışıq, vələ xuruş tiçədir, sən biləcək. Nə, onda çıxana yaxın deyərəm də salamı, çünki aydın qala bir qırağda ağzı qıçırsın söhbətə, hə, Allah göstərməz. Yox, elə boy deyil, amma söhbət mən olanda, bəl. Yaş, getdim mənə, çayı görə də çox sağ ol. Duyum əzələnmə, çay girmədim axı. Eybi yox da, girmişkən varsın sənə, sağ ol. Day, lukunda, biraz otursaydınız gibərdim. Gələn dəfə inşallah, mən sizin kimi bekarda örəmi, mənim işlərim var, ən qədər, hə? Lap qud, mən də işləyirəm, amma I don't have a halki durumunu sizə danışım. Oldu, hamıya salam, amma etibara məxsusi. You learn.